Uşaklar, gəlin sizə danışım bir hekayət. Dozanqırda edirdi yalnızlıqdan hekayət. Qız, hara gedirsən belə? Ey, bura bax, özünsən qara. Mən səsi suray xanıyam, sonundaray xanıyam. Yaxşı, ay xanım, hara gedirsən belə? Çərə gedirəm, kürə gedirəm. Sənə nə var, hara gedirəm? Özünə dost axtarıram. Məndən yaxşı dost. Mən hazır. İştək acıqlanırsam səni, nəylə vurarsam məni? Salaram somağıma. Buna baxın, bunun dostluğuna baxın. Gedirəm. Sənə nə var, hara gedirəm? Özümə dost axtarıram. Dost axtarırsan, məndən yaxşı dost, mən hazır. İştacıqlanırsam səni, nəyə vurarsam mən? Salaram. Salaram. Tık hanım, saçı süray hanım, donu daray hanım, hara gedirsən belə? Çarı gidirəm, çürü gidirəm, sənə nə var, hara gidirəm, özümə dost axtarıram. Gəl, ikimiz dost olar, bir yerdə yaşayarıq, üçümüzdə az olar. İşdə acıqlandırsam səni, nə elə vurarsam məni? Quyruğuma bal çəkərəm, yağ çəkərəm, yanağıya xal çəkərəm. Yaxşı, mən razı. Keçənlər daşım evə, day gündən ötürü. Bəs mən ora getmək xatadır, otur evləşiyə bax. Yeri deyil, hepsələn olsun. Nə olur, kesin yoxdur. Sən belə kesində, məni tək qoy evdə.
Yoxumla dostum, mənə dost olmaz. Ya səninlə dostum. Mənim dostlarım özümə bəsdir. Xanım, Sadı Suray xanım, Dolu Daray xanım, düşüb dərin çaya, az qalıb axırına. Əli mənə bəstərəcək. Yox, yox, mən sənə küstərəcək. Əli mənə bəstərəcək. Yox, yox, mən sənə küstərəcək. Əlini mənə bəstərəcək. Yox, yox, mən sənə küstərəcək. Küstərəcək, ha, küstərəcək. Mən də sənə quru küstərəcək.